necə olur ki, 7000 ingilis dili müdaviməsində bir dənə də olsun müəllim 60 demirəm, 59-58 bal yığan yoxdur. Qoy mən savadsız olum, qoy 50 savadsız olsun, qoy 50 savadsız olsun. Nə oldu? Elə bu 7000 ingilis dili müəlliminin hər biri savadsızdır. Müəllimlərin işə qəbulu üçün keçirilən imtahanla narazı qalan ingilis dili müəllimləri Təhsil Nazirliyi qarşısında etiraz edib. Onlar imtahanı hazırlaşmaq üçün vahid vəsaitin olmamağından, imtahan müddətinin azlığından narazıdır. Tələb edirlər ki, problemlər aradan qaldırılsın və imtahan yenidən qiymətləndirilsin. Biz vahid dərs vəsaiti istəyirik, vaxtımızın artırılmasını istəyirik. Nə qədər ki, bizə sertifikasiya eləyir müəllimlər, məktəbdə işləyən müəllimlər sertifikasiya eləyirlər. Niyə həm illərin müəlliminə 2 saat vaxt verirlər? 2-3 ildə universitet tutarmışam, 3 ildə, 1 ildə universitet tutaram, müəllimə 90 dəqiqədə həmin sualları yazmalı. Nəyə görə? Bütün işimiz, gücümüz hamısı qalır ortalıqda, biz hazırlaşırıq imtahana. Amma gəlir imtahana bir ay qalmış, fərqli bir şey çıxır və suallar ondan salınır. Tələb edirik ki, vaxtı 2 saat, ən azından 2 saat salmalıdır. Əgər belə düşündürücü suallar salırlarsa, vaxt da yəni ona uyğun olmalıdır. Əgər sertifikasiya 2 saat verilirsə, illərin müəlliminə 2 saat verilirsə, mənim kimi universiteti 2 il 3 ildə bitirmiş bir adama, təcrübəsi olmayan bir adama, birinci dəfə MİQ-ə girən insana sən 90 dəqiqə vaxt verirsən və vahid kitab yoxdur. Mənim əsas problemim vahid kitabın olmamasıdır. Çünki yenə deyirəm, biz bilmirik ki, nədən oxuyaq. Mən heç də demirəm. Mən sadəcə istəyirəm yenidən qiymətləndirilsin. Nə gözəl bir haldır ki, sənin, yəni ay dövlətimiz deyim, sənin bu qədər savadlı gənclərin var və tələb eləyirlər ki, biz savad heç də problem yoxdur. Yenidən imtahan edin. Etiraz edən müəllimlər Təhsil Nazirliyinin İnsan Resursları şöbəsinin müdiri Eşqi Bağırovun qəbulunda olub. Onlara imtahanın təkrar keçirilməyəcəyi və imtahan saatının uzadılmayacağı bildirilib. Həmçinin nəzərdə tutulan keçid ballarının hər il namizədlərin imtahanda topladığı ballara əsasən təyin edildiyi deyilib. Hansı səviyyədə təhsil vermisiniz, zəhmət çəkin, həmən təhsil səviyyəsində də bizə suallar salın. Bizə gedib xaricdən gətirib suallar salırlar, GDS suallar salırlar, Türkiyədən gətirib Türkiyə imtahan suallarını bizə salır. Niyə? Türkiyə xaricə o təhsili öz müdavimlərinə, öz tələbələrinə universitetdə verib və onun qarşılığında da o biliyi götürür. Sən mənə universitetdə o təhsil verməmsənsə, sən necə gətirib mənə yüksək səviyyəli, ədvan səviyyəli suallar sala bilərsən?